Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kantak Tohum. Verilişin sponsoru Villaroy & Boch mağazası. Salam əziz dostlar, bu hafta benim mətbəximdə hər hafta olduğu kimi yenə də evinizdə hazırlayabileceğiniz gözəl reseptleri paylaşmaq için karşınızdayım. Bugün yenə də çok farklı ve güzel bir menü seçmişim. İlk önce yaşıl nohut çorbası. Ardıca içi pendirli ve ıspanaklı dolgu toyuq filesi. Artık görürüm ki toyuğun kenarları güzel bir şekilde ağarmağa başladı. Sıra geldi çatdı tabii ki bunları çevirmeye. Yanında garnir olarak yaşıl nohut püresi. Bu kalan posanı tabii ki de atmırıq. Bunu da garnir olarak püre kimi istifade edeceğiz. Ve şirniyat olarak da çok lezzetli ve farklı üslubda içi dolgulu pirog. Artık piroglarımız hazırdı. Tabii ki de ne indirik? Yumurtanın sarısını üzerine sürtürük ki üstü çok güzel kızarsın diye. Ha, hazırsanız gelin yakın oturun, pirogdan başlayaq. Bəli əziz dostlar, yenə də dediğim kimi çok farklı üslubda bir pirog hazırlayacağıq. Onun için de gereken erzaklar, yani mənə lazım olan erzaklar karşımdadır. Tabii ki de ilk önce xəmirini hazırlayacağıq. Xəmiri için ilk önce yarım kilo un lazımdır. Yani iki çeşit farklı dolgulu pirog hazırlayacağıq. Onun için iki dənə xəmir lazım olacak mənə. Ve tabii ki de həmişə dediğim kimi ilk önce ne inemeyi lazımdır? Unu ələkdən geçirmeyi lazımdır. Yarım kilo un var burada. Bir 40 gram da un mənə lazım olacak ki xəmiri yayanda qəşəncə o unu istifadə edeyim. Güzel bir şekilde eleyden geçirdik. Görürsünüz, yani dənəciklər oluşur onun içinde. Ona göre o da dənəciklər dağılsın diye, unumuz güzel bir şekilde olsun diye bunu həmişə eleyden geçirmeyi unutmayın. Yarım kilo unumuzu eleyden geçirdik. Bunlar artık bize lazım değil. Tabii ki de ne indirik? Bir yemeği kaşığı maya var burada. Yani bir paket maya eləyir. Bunu boşaldıram qabımıza. Burada şeker tozu var 100 gram. Toplam olarak 100 gram istifade edeceğim xəmirə. Bundan da bir kaşık yemeği kaşığı götürürüm, boşaldıram bizim qabımıza. Ve tabii ki de bir balaca ilıq südümüz var. Bu südü de əlavə edirəm ki bizim mayamız qəşəngcənə aktivleşsin. Burada da 300 mg süd var. Təxminən bir stəkan yarım, yani dolu bir stəkan yarım süd eləyir bu da. Yani evde eğer ölçüyle eləyəcəksinizsə, stəkandan eləyəcəksinizsə bunu da biləsiniz. Qəşəngcənə kaşıkla bunu karıştırırıq ki maya içinde həll olunsun ve aktivleşmeye başlasın, öz işini görmeye başlasın. Geçen hafta bilirsiniz ki çok güzel İspan mətbəxi hazırladık. Yani inanılmaz güzel geri dönümler geldi sizden. Yani çok güzel şeyler yazdınız. Çok teşekkür ederim her birinize. Yani doğrudan da o şirinyat çok lezzetliydi. Süt demişken tam olarak o geldi mənim aklıma. Yani biz onu hazırlayanda burada bütün ekip olarak onu yediği doğrudan da çok lezzetliydi. Güzel bir şekilde bunu koyuruq bir kenara. Burada yavaş yavaş aktivleşene kadar biz de yavaş yavaş başlayırıq bizim unumuzu karıştırmaya. Bir adet yumurta karıştırıram yarım kilo unumuza. Tabii ki de 120 gram kereyağı. Bunu da unumuzun içine karıştırırıq. Şeker vanilin var, bunu karıştıram ben bizim şeker tozumuza ki daha sonra südle bir yerde karıştıracak bunu bizim unumuza. İki çimdi duz da əlavə edirəm bizim xəmirimize. Yavaş yavaş mikseri işe salırıq ki bizim bütün ərzaqlar qəşəncənə bir-birin canına yerisin. Artık mayamız yavaş yavaş özünə gəlməyə başladı. Şəkər tozu və iki paket vanilini karıştırıram bizim südümüzün içine. Və daha önceden maya və şəkər tozu karıştırmıştık südün içine. Gözəl bir şekilde içinde həll eləyim, boşaldacağım bizim xəmirin içine. Yavaş yavaş, fırada fırada əlavə edirəm südü ki bütün ərzaqlar bir-birinə qarışsın. Kereyağı da otaq temperaturunda içinə həll elədim unun ki gözəlcə undan qarışsın. İndi yavaş yavaş sürəti artırıram ki xəmirimiz gözəl alınsın. Artık xəmirimizi güzel şekilde mikser karıştırdı. Sıra geldi çatdı xəmiri elle karıştırmağa devam eləməyə. Yani dediğim kimi yarım kilo unu biz istifadə elədik. Mikser karıştırsın diye xəmiri. Xəmirimiz bir balaca istediğimiz
Təbii ki, qatılığa gəlib çatması üçün əllə qarışdırmalıyıq xəmiri. Ona görə də unu yanıma tökdüm ki, xəmir nə qədər unu canına çəkəcəksə. Yəni, çünki çox gözəl bir xəmir əldə eləməliyik ki, işləmək xəmirindən rahat olsun. Biraz un əlavə edirik təbii ki. Və yavaş-yavaş xəmiri istədiyimiz qatılığa yoğururuq. Yəni, gəlsin çıxsın istədiyimiz qatılığa. Bu şəkildə çox gözəl, yumuşaq, rahat bir xəmir əldə eləməliyik. Yəni, bilirsiniz ki, unlar fərqlidir. Ona görə də siz nə qədər ki, hiss eləyəcəksiniz ki, sizə bu xəmirlə işləmək rahatdır, ona qədər də unu qarışdırın ki, gözəl bir xəmir əldə eləyəsiniz. Mayalı bir xəmir əldə eləyəsiniz. Və unutmayın ki, təbii ki, bir balaca artıq rahat olunca, yəni artıq görürsünüz ki, rahatdır işləməyə, yəni dayanın. Davam eləməyin, çünki niyə görə hələ gluten öz işini görəcək, hələ mayalanacaq bir dəfə xəmirimiz. Görürsünüz, hələ də ələ yapışır, ona görə də bir balaca da yoğurmalıyıq biz xəmiri. Ta ki, ələ yapışmayana qədər bir balaca da un əlavə eləyəcək. Çox gözəl gördüyünüz kimi xəmir alındı, yəni ələ yapışmayan, amma necə də yumuşaq bir xəmir alındı. Gözəl bir şəkildə neynirik, təbii ki də qoyuruq xəmir mayalansın. Qabımızın içinə qoyuruq. Bir 20 dəqiqə, yarım saat ən azından bu xəmir mayalanmalıdır. Üzərinə streç filmlə bağlayırıq, qoyuruq otaq temperaturunda bir balaca dinlənsin. Bu çox önəmlidir, həm maya öz işini görsün, həm də ki, təbii ki də un öz glütenini bıraxsın. Bunu qoyuruq hələlik burada bizi gözləsin. Biz də ona qədər neyini? Təbii ki də iç dolğusunu hazırlayacaq. Biri şokoladda olacaq. Yəni şokolad hazırdır. Yəni şokolad yağından istifadə edə bilərsiniz. Biri də qozlu, kişmişli, darçınlı və şəkər tozlu olacaq. Yəni burada iki dolu yemək qaşığı darçın var. Şəkər tozu da mənə lazım olacaq. İki dolu yemək qaşığı yenə də şəkər tozu. Qarışdıracağım darçının içinə. Bunları gözəl bir şəkildə bir-birinə qarışdırdım. Bu iç dolğular hələlik burada bizi gözləsin. Biz də ona qədər neyini? Şərbət hazırlayaq. Şərbət üçün mənə təbii ki də qazan lazımdır. Qazanı ocağımıza qoyuram. Və təbii ki də şəkər tozu, biraz meyxoşda eləyəcəm şərbəti, limon suyu qarışdıraraq. Çünki həm piroqun içinə vuracağım, yəni iç dolğusuna vuracağım şərbəti, həm də ki bişəndən sonra üzərinə vuracaq şərbəti. Ona görə də ləzzətli olsun deyə, meyxoşda olsun deyə limon suyunu biraz bol tutacağım. 2 stəkan gördüyünüz qədərə şəkər tozu, 1 stəkan su və 2 ədəd limonun sıxılmış suyu. Mənim şərbətimə tam olaraq yetərlidir. Bax, bu 2 ədəd limonun sıxılmış suyudur. Bunu da əlavə edirəm şərbətə, altını gür açıram ki, şəkər tozu içində qəşəngcənə əriməyə başlasın. Təbii ki də qaşıqdan bunu az-az qarışdırırıq belə ki, şəkər tozu içində həll olunsun. Yenə dediyim kimi, hər şey sizin zövqünüzə bağlıdır. Əgər limon sevmirsinizsə, portağal da sıxa bilərsiniz, yəni apelsin də sıxa bilərsiniz və yaxud da darçınlı bir şərbət eləyə bilərsiniz. Tam olaraq sizin zövqünüzə bağlıdır. Mən niyə görə limon əlavə elədim? Çünki onsuz da darçınlı bir dolğusu var mənim piroqumun içində. Ona görə də limonlu da olsun, biraz meyxoş olsun. Yəni fərqli-fərqli daddan, fərqli-fərqli tərəflərdən gələcək. İnanın mənə, inanılmaz gözəl olacaq. Artıq şərbətimiz gözəl şəffaf rəngini aldı. Altını bağlayıram şərbətin və burada təxminən 100 qram üzüm var və 100 qram qoz ləpəsi var. Qoz ləpəsi bir balaca xırdalanmış vəziyyətdədir. Yəni biraz diri saxladım, tam olaraq xırdalamadım. Üzümü qarışdırıram mən qoza. Yəni istədim ki, qoz bir balaca adamın ağzına gəlsin. Gözəl bir şəkildə bunları qarışdırdım və şərbətin bir hissəsini boşaldıram bunun üzərinə ki, qoz və kişmiş bu şərbəti canına çəksin və çox da ləzzətli olsun. Bu hələlik biraz qırağda gözləsin, ıslansın gözəl bir şəkildə. Artıq xəmirimiz də mayalandı. Mayalı xəmirimizi götürək. Xəmiri götürürük taxtamıza. İki düzgün bir şəkildə kündəyə bölürük. Bir kündəni bir kənara qoyuruq. O birisi kündəni də onun yanına qoyuruq ki, ikisini də
istifadə eləyəcəyik. Amma buna qədər biz bu kündələri açacağıq. Ona qədər də təbii ki, nə etməliyik? Sobanı açmalıyıq. Sobanı gətirirəm 160 dərəcə. Ona qədər isinsin ki, biz xəmiri hazırlayaq. Alt üst 160 dərəcədə açdım. Təbii ki, də ilk öncə əllə açıram xəmirimizi. Un da istifadə edə bilərsiniz ki, xəmiriniz gözəl bir şəkildə yayılsın. Belə bir mərdanə götürüm. Təbii ki də un götürdüm. Gözəl bir şəkildə çox deyil, çox az sərpişdirərək xəmirimiz gözəl açılsın deyə un sərpişdirdim. Həm üzərinə, həm masaya və təbii ki də açırıq bizim xəmirimizi. Dediyim kimi çox da incə olmasın, qalın da olmasın. Orta bir dərəcədə, qalınlıqda xəmiri yayıram. Gördüyünüz qədər xəmir necə gözəl alınıbsa, yəni işləmək çox rahatdır xəmirlə. Ona görə də yəni siz hazırladığınız zaman yəni hiss eləyəcəksiniz onu. Xəmir çox yumşaq olacaq və işləməyə xəmirlə çox asan olacaq. Yəni bu cür xəmiri mənim dediyim reseptlə eləsəz, doğrudan da çox ləzzətli bir xəmir və piroq alınacaq sizdə. Xəmiri gözəl bir şəkildə 4 künc açdıq. Sıra gəldi, çatdı içinə dolğunu doldurmağa. İlk öncə darçınla şəkər tozunu sərpişdiririk xəmirimizin üzərinə. Yəni düzgün bir şəkildə hər yerinə yayılsın deyə. Yanlarına çox da düşsün istəmirəm. Gördüyünüz qədər ilə ortaya sərpişdirdim darçınla şəkər tozunu. Niyə görə? Çünki daha sonra qatlayacağam mən bu xəmiri. Artıq sıra gəldi, çatdı qozla, kişmiş və şərbəti bunun üzərinə dökmək. Bunu da düzgün bir şəkildə hər tərəfə yayılsın deyə. Gördüyünüz qədər ilə qozlar biraz böyük-böyüdü, iri-iridir. Yəni çox da xırda olmasını istəmədim qozun ki, adamın dişinə gəlsin gözəl bir şəkildə. Yəni sərpişdirdim hər yerinə xəmirin. Düzgün bir şəkildə qaşıqla da bunu düzləşdirirəm ki, xəmirin hər yerində, ortasına özəlliklə də qozla kişmiş qarışsın. Yəni qoz, kişmiş, qarışıq mən deyirəm də bəzi ərzaqlar var ki, bir-biri üçün yaranıb. Yəni qoz, kişmiş, darçın da elə o ərzaqlardan biridir. Başlayırıq burdan yavaş-yavaş xəmiri və bu şəkildə rulet şəklində qatdalamağa. Yəni gördüyünüz qədəri ilə içinə sıxa-sıxa gözəl bir şəkildə rulet şəklində mən xəmiri qatdalayıram. Əlimlə bağlayıram qıraqlarını. Yəni içindən bir şey tökülsə heç də üzülməyin. Olur belə şeylər. Önəmli olan nədir? Düzgün bir şəkildə rulet alınsın. Ya bu şəkildə gözəl bir rulet alındırırsınız. Ondan sonra nə edirik? Təbii ki də bir sini, yağlı kağızlı bir sini hazırladım öncədən. Yağlı kağızı bu şəkildə qoyuruq ki, ruletlarımız düzgün olacaq. Və nə edirik? Ruleti mən sizə indi göstərəcəm. Yəni bu çox önəmli nöqtədir. Buna diqqət eləyin. Ruleti bıçaqla ortadan bu şəkildə kəsirik. Yəni elə kəsin ki, rulet bıçağı dartmayın, yəni xəmir dartılmasın. Bıçaqla, iti bir bıçaqla ruleti qəşəng bir şəkildə kəsin. Gördüyünüz qədər ilə tam ortadan kəsdik ruleti və iki hissə alındı bizdə. Bunları əlimizlə tutaraq bu şəkildə bir bükmə hazırlayırıq. Yəni altdan-altdan tutaraq xəmirimiz dağılmasın, gözəl bir şəkildə bir-birinə bükürsüz. Burdakı xəmiri də bağlayırsınız biri-birinə, əl-üzünə. Yəni hörgü şəklində sanki saç örürsüz, gözəl bir şəkildə hörgü hazırladınız. Yəni belə bir gözəl bir şəkildə rulet alınır. Bunu da təbii ki də kömək vasitəsi ilə əlinizlə tutursunuz və keçirdirsiniz sininin üzərinə. Və sinidə də əlinizlə gözəl bir şəkildə düzəldirsiniz. Əlinizlə işləməyə qorxmayın. Həmişə dediyim kimi, yəni artıq qalan da dediyim kimi ərzaqları biz israf eləmirik. Bizim piroqun üzərinə yerləşdiririk. Birinci xəmiri tamamladıq gördüyünüz qədər ilə çox gözəl bir hörgü elədik. İkinci xəmiri də eyni qaydada eləyirik. Sadəcə olaraq arasına nə eləyəcəyik? Şokolad yağı eləyəcəyik.
İkinci hamirimiz de aynı kaydada açtık. Ve dediğim kimi şokolad yağından əlavə edirik. Yani şokolad sevenler için inanılmaz güzel bir resepti bu. Sürtürü bizim hamirimize güzel bir şekilde yayırıq. Yenə də çalışın ki ortasından yayılsın ki hər yerinə gözəl bir şəkildə yerisin. Şokolad yağımızı da gözəl bir şəkildə sürdü. Təxminən 300 gram şokolad yağı getdi buna və nə edirik? Eyni işləmi təkrarlayırıq. Yəni xəmirimizi gözəl bir şəkildə rulet kimi qatlayırıq içinə. Xəmir o qədər incə gözəl alınıb ki, yəni işləmək çox rahatdır. Sizə inandırım. Yenə də götürürük böyük bir bıçağı. Ortasından, qırağından ortasına qədər bu şəkildə kəsirəm. Yəni gördüyünüz qədər ilə yenə də rulet şəklində bükdük və gözəl bir şəkildə kəsirik. Və eyni qaydada eyni ruleti bu şəkildə bağlayırıq ki, gözəl bir hörük şəklini alsın. Amma qatlar çalışın ki, üstə baxsın yəni. Gördüyünüz qədər elə çalışıram, elə eləyim ki, qatlarım üstə baxsın. Əlinizdən belə qatları aralayın ki, üstə baxsın bütün qatlar. Yenə də bir spatula vasitəsilə özünüzə yardım edin ki, taxtadan qopsun, altdan tutaraq xəmirinizi daşıyın yağlı kağızın üzərinə. Artıq piroqlarımız hazırdır. Təbii ki də nə edirik? Yumurtanın sarısını üzərinə sürtürük. Gözəl bir şəkildə dağıdırıq yumurtanın sarısını ki, üstü çox gözəl qızarsın deyə. Bir fırça vasitəsilə piroqumuzun xəmir hissəsinə çalışın, yumurtanın sarısını gözəl bir şəkildə sürtün. Artıq yumurtanın sarısını da sürtdük. Sıra gəldi çatdı sobaya göndərməyə bizim piroqları. Təbii ki də 160 dərəcədə sobamız artıq isindi. Piroqlarımızı göndəririk və gözləyirik üstü qızarana qədər bişsin. Amma hələ ki 160 dərəcədə yarım saat bu burada bişənə qədər biz təbii ki də neyniyək? Toyuğun hazırlığına başlayaq. Toyuğun hazırlığı için ilk önce iç dolgusunu hazırlayacağım. Bunun için mənə yarım ədəd soğan kifayet eləyir. Bir ədəd də sarımsaq götürəcəm ki ləzzətli olsun. Çox incə şəkildə bunları doğrayıram. Yani çox incə bir şəkildə doğradım. Daha sonra tavada öldürəcəm ama yenə də çalışdım incə bir şəkildə doğrayım. Sarımsaq çox ləzzətli dad verəcək. Bizim həm ıspanağımıza, həm də pendirimizə, yəni içinə dolğu eləyəcəm. Yəni hər hansı bir pendiri istifadə edə bilərsiniz. İstəsəz çox yumuşaq feta pendiri var, ondan da istifadə edə bilərsiniz. Ricotta pendiri, labne pendirindən də istifadə edə bilərsiniz. Mən şəxsən labne pendirindən istifadə eləyəcəm iç dolğusu üçün. Sarımsaq, ıspanaq, duz, qarabiber və təbii ki də soğan. Bunların hamısını gözəl bir şəkildə doğradım. Tavanı qoyum ocağıma qəşəngcə isinsin. Şərbəti hələlik alaq bir qırağa, onu daha sonra istifadə eləyəcəyik. Tavamız isinənə qədər bir balaca zeytinyağı əlavə eləyim. Soğan sarımsağımız hazırdır. Təxminən yarım dəstə ıspanaq var burada. Bunu da suyun içinə qoydum ki, ıspanağımız ölməsin. Bunu da alıram doğrama taxtasına və çox incə bir şəkildə doğrayıram ıspanaqlarımızı. Daha sonra tavada da öləcək, amma mən yenə də incə doğrayıram ki, toyuğun içində gözəl bir şəkildə dolsun.
Görürsünüz ki tam olarak saplağa kadar doğradım. Yani inanın bana ki saplağda o kadar vitamin var ki saplağları atmayın. Tam olarak dibine kadar doğrayın çalışın ki onlarda da hem bol vitamin var hem de çok lezzetlidir. Yani göğertinin en sulu yeri oradır. Artık tavamız güzel bir şekilde isindi. Soğandan sarımsağı tavaya göndermeyin tam zamanıdır. Karıştırmayı unutmursunuz. Bilirsiniz ki zerdeçal çok sevirəm, yani sarı kök inanılmaz derecede çok sevirəm. Ona göre bir balaca da sarı kök əlavə eləyim bizim soğan sarımsağım. Hem dadı lezzetli olsun, hem xeyirlidir, hem de ki rengi güzel olsun. Təxminən yarım çay kaşığı sarı kök əlavə elədim. Bu tam olarak kifayet eləyir. Çok da yağ istifadə eləmədim. Niyə görə? Çünkü ıspanaq da öz suyunu bırakacak. Ispanağı da göndərirəm tavaya. Artık yavaş yavaş ıspanaq rəng değiştirmeye başladı. Daha da böyle qatı yaşıl rəngə dönür. Və inanılmaz gözəl iyilər başladı artık gelmeye. Təbii ki de duz istiyordu, unutmuruq. Dediğim gibi ya dəniz duzundan istifadə edin ya da ki Naxçıvan duzundan istifadə edin ki onlar çok faydalıdır. İstiyordu da yani qarabiber de unutmursunuz. Her bir şeyin tabii ki de özgeleri vardır yani. Hem duzuyu, hem istiyotu, hem karabiberi çalışın ki qədərində istifadə edin. Ne kadar da faydalı ve xeyirli olsa da yine de her bir şeyin çoxu zərərdir. Artık gördüğümüz kadarıyla rəng değiştirmeye başladı. Tam olarak mənə kifayet edir bu. Tam öldürmürəm çünkü niye göre toyuğun da içinde bişəcəyi. Bu kadar iç dolusu, yani mənə yeterinceye kadar bəs edir. Burada dediğim kimi, təxminən bir 3-4 yemeği kaşığı dolu labne peyniri var. Bu karışımı əlavə edirəm bu labne peynirin içinə. İç dolusu demək olar ki, hazırdır. Sadəcə olaraq yenə də biraz ədviyyatlarım vururum. Bir bağlaca da duz, bir bağlaca da qarabiber əlavə edeyim. Niyə görə? Çünki peynirimiz duzsuzdur. Labne peyniridir. Bilirsiniz ki, o da çox duzlu olmur. Ona göre bir bağlıca qara istiyotdan ve duzdan əlavə elədim. Ve güzel bir şekilde karıştırırsınız ki, hem peynir, hem ıspana, hem soğan, sarımsağ bir-birine güzel bir şekilde karışsın. Çok güzel bir iç dolgusu hazırladık. Tabii ki de önceden paket hazırlamıştım ben. Yani el torbası hazırlamıştım. Bunun içine dolduracağım iç dolgusunu. Deşiyi açar içinde ve iç dolgunu güzel bir şekilde içine boşaldar. İç dolgusunu koyar bir kenara. Bununla da bir işimiz kalmadı. Sıra geldi çattı toyuqları doldurmağa. Tabii ki de həmişə dediğim kimi toyuq için həmişə ayrı bir taxta istifadə edin. Niye göre? Çünkü bilirsiniz ki, çapraz bulaşma deyirlər. Ola bilər. Yani toyuqla tərəvəz, əti, balığı bir-birinə çalışın, karıştırmayın. Toyuq döşətləri öncədən qəşəngcədən təmizləmişəm. Əlbəttə ki, bütün o piylərindən, artıq hissələrindən təmizlədim. Və 3 ədəd toyuq döşəti mənə tam olaraq kifayət edir. Bunu nə edirəm? Təbii ki də alırsınız, yəni hissəliyə-hissəliyə balaca bir bıçaqla üst hissəsindən belə bir çərti eləyirsiniz. Yəni hissəliyə-hissəliyə ki toyuğunuz deşilməsin, yani döşəti deşilməsin. Belə bir deşik əmələ gəlir içində, yani barmağını hiss eləyirik. Təbii ki də duz istiyot vurmağa öncədən unutmuruq. Duz, qarabiber olmazsa olmazdır. Toyuğun hər bir tərəfinə gözəl bir şəkildə duzu istiyotu çalışın vurun. Çünki niyə görə? Dolğudan sonra yani vursaz bütün dolğu bayra dökülə bilər. Ona göre önceden duzluyun, istiyotluyun gözəl bir şekilde ki daha da biz toyuğumuzu zədəliyib toxunmayaq yani toyuğa. Yani biri hazır, keçək ikinci ve üçüncü toyuğumuza. Yani yerdə qalan duzlar, istiyotları onları da israf eləməyək, toyuğun canına yeridir. Duzumuzu, istiyotumuzu gözəl bir şekilde vırdıq. Toyuğun her bir tərəfini çalışın. Batırın, ondan sonra bıçağına yenə də belə bir deşik açın ki çalışın
sizin file buz deşilmesin. Deşilse de yani hiçbir korkusu yoktu ama yine de çalışın ki görüntüsü güzel olsun. Yani deşilse o kadar da güzel gözükmeyeceği ama yine de tadında hiçbir fark olmayacak tabii ki. Sadece olarak görünüşü olarak güzel olmayacak. Yani hisseleyin parmağınızla hisseleyin içten güzel bir şekilde. Gördüğünüz kadarıyla açtım ve sıra geldi çattı bu dolgunu döşetlerin içine doldurmaya. Yani çalışın ne kadar bacarırsınız içe doğru. Görürsünüz yavaş yavaş. Çalışın yine de yırtmayın. Yavaş yavaş doldurun. Niye göre? Çünkü yani hisseliye hisseliye doldurun. Tez bir şekilde doldursanız yine de toyuk döşeteği yırtılabilir. Artık gördüğümüz kadarıyla buradan tam içe kadar dolgu yerleşti toyuk döşetine. İkinci hisseni de görürsünüz nece şişir toyuk. Yani dolgu içine yer yiyir. İkinci toyuğumuz da hazırdı. Üçüncü toyuğu döşetinde eyni kaydada. Artık bununla bir işimiz kalmadı. Toyuğlarımız güzel bir şekilde doldu. Gördüğünüz kadarıyla. Yani pendiriyle, ıspanağıyla, soğanıyla tabii ki de sıra geldi çattı bunları kızartmaya. Böyle bir ızgara tava deyirler buna. Yani izli bir tava koyuram. Altını tam bir şekilde açıram. Biraz zeytinyağı əlavə edirəm. Zeytinyağı əlavə elədi və ən önəmli nöqtələrdən budur ki, gözlüyü tava gözəl bir şəkildə isinsin. Yəni mən gözəl izlər salmaq istəyirəm, ona görə tavamıza gözəl bir şəkildə bıraxıram bizim toyuq döşətlərini. Üçünü də yan yana bu şəkildə gözəl izlər düşsün bizim toyuq döşətlərinə. Yavaş yavaş, yəni gür bir alovda bunlar burada qızarsın. Artık görürüm ki toyuğun kenarları güzel bir şekilde ağarmaya başladı. Sıra geldi çattı tabii ki bunları çevirmeye. Sobanın da sesi geldi. Baxaq görə bizim piroqlarımız ne vəziyyətdədir. Uf, uf, uf. Bu görüntü inanılmaz gözəldi. Yani buna bir baxın. Görüntü inanılmaz gözəldi. Baxaq görə içi bişdi mi, bişmədi mi? Təbii ki də mən sizə göstərmişdim daha öncə. Necə bunu kontrol eləmək lazımdır. Yəni gördüyünüz qədərilə bir bağlaca da dursun sobada. Çox az, bir 10 dəqiqə də dursun ki içi tam olaraq bişsin. Amma görüntü və qoxusu inanılmaz gözəldi. Bir 10 dəqiqə də əlavə edirəm bizim sobamıza. 10 dəqiqə də burada bişsin. Biz təbii ki ona qədər toyuqlarımıza baxaq ki, toyuqlarımız gözəl bir şəkildə iç saldı. Of, of, of. Kərəyağı atmağın tam olaraq zamanıdır. Bir balaca kərəyağı ərisin, toyuğun canına yerisin. Biz də toyuqlarımızı çıxardaq. Toyuqları çıxarmağın tam olaraq zamanıdır. Biraz kərəyağında da bulaşdırdı. Artıq toyuqlarımızın döşətləri sobaya girməyə hazırdır. Amma biz öncədən neyini? Təbii ki də sobada özümüzə bir yer hazırlayaq. Piroqları bir qat üstə çıxardaq. Bilirsiniz ki, bu sobada bir neçə cür yemək bişirmək mümkündür. Və yeməklərdən asılı olmayaraq qoxular əsla bir-birinə qarışmır. Toyuqlarımızı da sobaya yerləşdirdim. Toyuqlar sobada bişənə qədər təbii ki də biz neyirik? Keçirik şorbanın hazırlığına. Yaşıl noxud şorbası olacaq. Əlbəttə ki qazanı götürdüm. Qazanın altını açıram. Bir balca zeytinyağı əlavə edirəm dibinə. Siz hər hansı bir bitki yağından istifadə edə bilərsiniz. Bir ədəd soğanın yarısı mənə lazımdır. Yarım soğanı doğrayıram gözəl bir şəkildə. İki yemək, yəni bir anda hazırlayacağıq. Həm şorba hazırlayacağıq, həm də ki onu sürtkəcdən keçirəndən sonra gözəl bir püre qalacaq, onu da atmayacaq, onu da püre olaraq qarnira istifadə edəcəyik. Soğanı gözəl bir şəkildə uzun-uzun doğrayırıq. Yəni necə istəyirsiniz doğraya bilərsiniz, əslində heç bir önəmi yoxdur. Niyə görə? Çünki daha sonra blenderdən keçirdəcəyi hər şeyi, yəni mikserdən keçirdəcəyi, ona görə də
Nece geldi doğrayabilirsiniz. Önemli məqamlar var. Yani yaşıl nohut inanılmaz faydalıdır. Yani çok faydaları var. Çok insan belki onun faydalarını bilmir. Biz ümumiyyətlə yemeklerde çok istifadə eləmirik. Ama haricidə çok istifadə edirlər. Biz sadece olarak çok vaxtı salatlarda istifadə edirik. Yani supu da çok güzel olur. Çorbası da çok güzel olur. Yani garniri de çok güzel olur. Püre şeklinde inanılmaz güzeldir. Yani istifadə edin, tövsiyə edirəm. C vitamini ilə zengin olan yaşıl nohut. Yani içinde hem protein çoxdur, hem lifler çoxdur. Yani pəhrizdə olan insanlar istifadə edə bilərlər. Çünkü toxluq hissi verir. Bilirsiniz ki, lif çox olduğu zaman insanı toxluq hissi verir. Yani kim ki şeker xəstəsidir, yani diabetdirsə, istifadə edəsin, hətta diabet deyilsizsə, eğer şeker xəstəsi deyilsizsə, yenə də istifadə edin, yani şeker xəstəliyinin önünü alır. Təbii ki, də həzmə kömək edir. Dediyim kimi, C vitamini zəngin olan bir məhsuldur. Və içində çoxlu dəmir var, yani sink var. Doğrudan da çox faydalıdır. Yani özellikle de İstəsəz donmuş şəklində də istifadə edə bilərsiniz, təzə şəkildə istifadə edə bilərsiniz. Mən xüsusən də donmuş şəkildə aldım. Yəni onun heç bir önəmi yoxdur. Yəni yenə də bütün vitaminlər içində qalır. Sadəcə olaraq önəmli olan şey nədir? Yəni nohudu qızartdığınız zaman və yaxud da bişirdiyiniz zaman dərəcəni maksimum eləməyin. Çünki maksimum dərəcədə nohudun rəngi də dəyişir. Bu arada sobanın səsi gəldi. Baxa görə bizim sobadakı olan piroqların vəziyyəti nə yerdədir? Siz de benim kimi sobadan güzel netice elde etmek istiyorsanız, size tövsiyem Bosch'un 4D Hot Air sobasıdır. İstifadesi çok asan ve elde ettiğiniz netice mükemmeldir. Bir neçe farklı yemeği belə eyni anda pişirebilirsiniz ve yemeklerden asılı olmayarak kokular asla birbirine karışmaz. En esası da bir tuşa basmağınızda soba özünü asanlıkla temizleyir. Artık bişene oxşayır. Bir, yoxluya baxaq görək, bəli. Artık yani batırıram, güzel bir şekilde içine batır, yani sertti bir bağlaca demek olar ki pişib. Bunları ben bura koyuram, bunlar burada bir bağlaca soyusun. Ben de buna kadar ne inirəm? Bunu kaldırırım üst tarafa. Toyuqlarımızın derecesini arttırırıq 180 dereceye, zamanı da koyuruq 10 dakika. 10 dakikadan sonra inşallah toyuqlarımız hazır olacak. Ona kadar da tabii ki de çorbanın soğanla sarımsağı pörtmeye devam etsin. Yani kızartmıram, pörtürəm. Yine de dediğim kimi nohut çok yüksek alovda yana derecede pişmesin. Çünkü rengi değişir ve vitaminleri ölür. Ona göre de buna çok dikkat edin. Çok yavaş hotta, yani yavaş yavaş pişsin. İnanın ki kifayet edir. Gördüğümüz kadarıyla soğan sarımsağı da çok öldürmedim. Yani çok da ki kızarmadı. Altını biraz azaldıram və nohutları qazanımıza əlavə eləyik. Yəni nohutları çox da qızartmağa ehtiyac yoxdur. Onsuz da yarı bişmişdi. Sadəcə olaraq nə edirəm? Su əlavə eləyəcəm. Təpələmə tam nohutları bağlasın. Tam üstünə çıxacaq qədər su əlavə elədim. Orta, yani ortadan hatta bir balaca az alova aldım ki nohutlarımız pişsin ve hiçbir vitamini itirmesin canından. Güzel bir şekilde karıştırırıq. Ədviyyatları blend elədiyimizde əlavə eləyəcək. Hal-hazırda hiçbir ədviyyat karıştırmadım, karıştırmayacağım da. Bir balaca, təxminən bir 10 dakika burada pörtsün, pişsin. Çok yavaş alovda, yani 10-15 dakika. Ondan sonra blenderdan keçirdəcəyik. Dediğim gibi yine de nohutları ben tam olarak çok yavaş alovda pişirirəm, yani tam kaynatmıram ki bir bağlıca qəşəncə yumuşasın ama rengi değişmesin. Rengi çok güzel yaşlı rengde kalsın. Bu arada sobanın da artık sesi geldi, toyuqlarımız da demek olar ki hazırdır. Yani bir 10 dakika 160 derecede, ondan sonra bir 10 dakikada 180 derece biz bunları pişirdik. Toyuqlarımız tam olarak hazırdır. Bunlar da qoyaq bir kenarda dincəlsin. Biz ona kadar neyini? Tabii ki de artık nohutlarımız hazırdır. Nohutları blenderdan keçirdik. Blenderdan keçirtmek için böyle bir mikser lazımdır. Ve
bunu boşaldırıp bizim mikserin derhal içine. Gördüğünüz kadarıyla nohutlar rengini değişmeden güzel bir şekilde pörtledim ben onları suda. Yani sadece olarak soğanla bir balca zeytinyağı ve tabii ki de sarımsak. Sıra geldi çatta edviyatlarını vurmağa. Yani 2-3 çimdik duz vururam. Tabii ki de daha sonra bakacağız dadına azdırsa əlavə eləyəcəyik. Ve tabii ki de karabiber. Edviyatları da güzel bir şekilde vurduk. Sıra geldi çatta bunları karıştırmağa. Güzel bir şekilde blend edirik. Çorbanın güsursuz hazırlamasında elbette ki Bosch'un Silent Mix Blender'ı benim bir nömrəli köməkçimdir. Onun sayesinde isti çorbalarımı ya da donmuş meyve ve tərəvəzlərimi asanlıqla püre halına getirirəm. Sizin hələ də bu cür köməkçiniz yoxdur, o zaman siz de elde etmeye tələsin. Elə indi Kontakt Us saytına geçid alın ya da en yakın Kontakt Home mağazasını ziyaret edin. Kontakt sevindirir. Artık çorbamız da püremiz de demək olar ki hazırdır. İkisini bir arada hazırladım. Yani bunu süzeceğim, buradan kalan posası püre olarak istifade olunacak. Yani hiçbir məhsul atılmır tabii ki de. Çorbamızı güzel bir şekilde süzgeçten geçiririk. Yani çorbamız da kusursuz olacak, püremiz de çok lezzetli olacak. Götürürsünüz böyle bir tahta kaşığı, yani az önce istifade elediğimiz kazana geçenekçene süzgeçten geçirirsiniz. Elbette ki mütlek ve mütlek tadına, duzuna bakacağız. Eğer azdırsa hiç vaxtı əlavə eləməyə gec deyil. Yani siz bir renge bakın. Yani bugün tam olarak köynəyimi de bu renge göre giyinmişim. Yani hem nohut püresi hem de ki şorba inanılmaz bugün mənə yaraşır. Mətbəximiz de hemen hemen eyni rəngdədir. Yani bütün renkler üst üste geldi. Görürsünüz yani bu kalan posanı tabii ki de atmırıq. Bunu da garnir olarak püre kimi istifadə eləyəcəyik. Geri kalan şorbanı da buraya əlavə eləyirik. Yani bu şorbanı ümumiyyətlə həm soyuq içə bilərsiniz, həm isti içə bilərsiniz. Yani bu tam olarak yayın şorbasıdır. Yani inanın mənə ki, həm soyuq olarak çok ləzzətlidir, isti olarak da çok ləzzətli olur. Artık yaşıl nohut çorbamız hazırdır. Bunu sürkeçten keçirəndən sonra garnirimizi de püre olarak elde edəcəyik. Sıra geldi çatdı tabii ki de süfrəni düzüb bunların hamısını dadına baxmağa. Əziz dostlar, artık geldik bugünkü verilişimizin sonuna ve tabii ki de karşımda düzülen yemeklerin dadımına. Yani inanın ki səbirsizlənirəm ve tabii ki de başlayıram şorbadan, yani suptan başlayıram yaxşıl nohut şorbasından. Bir balaca soyuq dadına bakacağım. Yani dediğim kimi, yani hem soyuq yiyilir, hem isti yiyilir bu şorba. İçine en son labne peyniri koydum. Yani siz ricotta da koyabilirsiniz, labne de koyabilirsiniz. Bir balca zeytinyağı gezdirdim. Yani duzunu, istiyotunu en son biraz da əlavə elədim ki, mənim dadıma uyğun olsun.
Doğrudan da hem faydalıdır hem de lezzetlidir. Yani uşaqlar da belə bu çorbanı içə bilər. Yani az yaşlı uşaqlarınıza da eləsəz, yani bütün vitaminlar, uşaq orqanizmə lazım olan hər bir şey burada mövcuddur. Yani inanın ki çox da lezzetlidir. Daha sonra mən bunu bitirəcəm 100%. Keçirəm mən toyuğun dadına baxmağa. Yani az önce gördünüz ki sadəcə olaraq bir yaşıl nohuddan biz 2 dənə yemək çıxartdıq. 1 dənə şorba çıxartdıq, 1 dənə də onun yanında, yani toyuğun yanında bir garnitur çıxartdıq. Garnir olarak da inanılmaz gözəldir. Yani biz o şorbanı süzdük, orada qalan hissəciklər, yani nohudun hissəciklərini püre halına gətirdik və bu dəqiqə onun dadına baxıram. İnanın mənə çox ləzzətlidir. Yani tam olarak mənim ağız damaq dadıma uyğundur. Eğer siz de yaşıl nohud sevirsinizsə hazırlayın ve inanırım ki siz de beğeneceksiniz. Toyuğun, yani dolgulu toyuğun tadına da bakın. Yani doğrudan da çok lezzetli. İç dolgusu əməli başlı. Ben bugün size çok güzel, sağlıklı reseptler paylaştım. Yani ister toyuq olsun, çok lezzetli. Az yağda kızarttım. İçinde sarımsağ var, ıspanağ var, soğan var, çok güzel labne peyniri var. Sobada ben bunu pişirdim, inanılmaz güzeldi. Yani hazırlayın, uşaqlarınız da inanırım ki bunu beğenecek. Hatırladım size ki ilk önce toyuğu ben tavada kızarttım, her tarafını güzel çenem mühürledim. Ondan sonra gönderdim onu sobaya, 160 derecede 10 dakika, 180 derecede 10 dakika tam olarak pişti. Yani benim toyuq döşetlerim kalın olmağına bakmayarak. Sıra geldi, çatdı günün bombasına. Bunun dadına bakmadan önce ben sizden xahiş edirəm. Bunu evinizde pişirin. Uşaqlarınıza, büyüklerinize verin, dadına baksınlar. İnanıram ki en az haftada bir defa siz bunu pişireceksiniz. Çayın yanında, kahvenin yanında, ister qonaq gələndə, istərsiniz qonşulara ve ümumiyyətlə sevdikleriniz insanlarla paylaşın. İnanılmaz lezzetlidir. Yani o qoxuları kaş ki mən sizə buradan ötürə bilsəm. Yani darçını bambaşka bir dadlı. İçindeki olan o qoz, darçın, kişmiş inanılmaz gözəldi. O üstündeki o şəkər əridi, qəşəng bir karamel alındı. İnanılmaz gözəldi. Şokoladlı da görürəm. Ondan da. Yani ikisi biri birinden güzel. Yani şokolat sevirsinizse şokolat. Görürsünüz nece güzel qatlar alınıb. Yani kokusu da çok güzeldi. Xəmirin o yumuşaklığı insanı valeh edir. İnandırım size. Bu reseptleri sizler için sevgiyle bugün ben ramen duyurup hazırladım. Siz büyüklerimize ve ekran karşısında olan balacalarımıza içten teşekkürlerimizi bildiririm. Uca Allah sizleri korusun, ruzu bereketiniz bol olsun. Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru Villeroy & Boch mağazası.